Salam əziz və dəyərli izləyicilərimiz. Sizə Məhəmmədli qəsəbəsində 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edirəm. Videonu sona qədər izləyib bəyənməyi unutmayın. Bu və ya digər videolarımıza baxmaq üçün səhifəmizə abunə olun. Həyət 3 otaqdan ibarətdir. Hər yer tamit daşla döşənib. Həyətdə baseyn var. Hər tərəfi qoşa daşdır. Yerdən 6 daş kürsüdədir. Evin arxasında da torpa sahəsi var. Ev 4 otaqdan ibarətdir. Bu evin koridorudur. Koridoru isti poldu. Birinci mərtəbənin sanuzeli. Mətbəxidir. Mətbəxdən çölə çıxış var. Mətbəx də isti poldu. Qaz su işıq daim edib. Bütün kommunal xətlər çəkilib. Digər otaqdır. Bu evin qarajın görünüşüdür. Gecə isə ikinci mərtəbəni təqdim edim. Bu yataq otağıdır. Daha bir yataq otağı. Ev ümumilikdə 200 kvadratdan ibarətdir. Otaqlar da gördüyünüz kimi genişdir. Və ikinci mərtəbənin sanuzeli. Ev haqqında ətraflı məlumat əldə etmək üçün səhifəmizdə nömrə qeyd edəcəyik inşallah. Zəng edib məlumat əldə edə bilərsiniz. Evin balkonunu sizə təqdim edim. Həyətin görünüşü. Video sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm.